Ölkə ərazisində müşahidə olunan qeyri-sabit hava şəraiti proqnozlaşdırıldığı kimi cənub bölgəsində də qarın yağması ilə nəticələndi. Temperaturun qarşıdakı günlərdə dağlıq ərazidə 8 dərəcəyə qədər enəcəyi gözlənilir. Son iki gündə cənub bölgəsində müşahidə olunan yağıntılar Lerik və Yardımlıda bu gecədən başlayaraq qara çevrilib. Lerikdə qarın hündürlüyü 5 cm, Yardımlıda isə 3-4 cm-ə çatıb. Hazırda sözü gedən rayonlarda qarlı hava şəraiti davam edir. Bölgədə ən aşağı temperatur Kəlvəzdə qeydə alınıb, mənfi 6 dərəcə. Bölgənin digər rayonlarında isə əsasən yağışlı hava şəraiti gözlənilir. Hazırda Lənkəran-Astara rayonlarına düşən yağıntının miqdarı 16-20 mm-dir. Yağıntıların davam etməsi isə sözsüz ki, çaylardakı sululuğa da təsirsiz ötüşməyəcək. Bölgəmizin çaylarında hal-hazırda suyun səviyyəsi təxminən 15-20 cm artmışdır. Yaxın günlərdə də yağan yağıntılar nəticəsində çaylarda suluğun artması müşahidə olunacaq. Bu cür qeyri-sabit hava şəraitinin əsasən fevralın 22-sinə qədər davam edəcəyi proqnozlaşdırılır. Lakin sonrakı günlərdə də uzunmüddətli günəşli havalar gözlənilmir. Qış ayından yaz ayına keçid dövrüdür. Bu aylar ümumiyyətlə hava şəraiti dəyişkən olur. Tez-tez dəyişilir. Yəni bir də görürsən ki, yağmurlu hava şəraiti gündüz saatlarında müəyyən fasilələr yaranır sonradan, yəni axşama doğru hava dəyişilir, yağıntılı hava şəraiti müşahidə olunur. Yəni belə hallar bu aylar üçün xarakterikdir. Məhəmməd Rzayev, Şahin Mirzayev, Lənkəran.